Naxçıvan Muxtar Respublikasının Ekologiya və Təbii Sərvətlər Naziri Mais Əliyev və onun muavini Bədəl Həsanov vəzifəsindən azad olunub. Bu barədə Ali Məclis Sədrinin birinci muavini Azər Zeynalov sərəncamlar imzalayıb. İmzalanan digər sərəncamla Xanlar Avtandiloğlu Mustafayev, Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirinin muavini təyin edilib. Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirinin vəzifələrini müvəqqəti icra etmək səlahiyyəti də Xanlar Mustafayevə verilib. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli, Azərbaycan Respublikasının Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev və Naxçıvan Muxtar Respublikası Ali Məclis Sədrinin birinci muavini Azər Zeynalov Xanlar Mustafayevi bugün kollektivə təqdim ediblər. Qeyd edək ki, 1992-ci il təvəllüdlü Xanlar Mustafayev bu təyinata dək Azərbaycan Respublikasının Ekologiya və Təbii Sərvətlər Nazirliyində müxtəlif məsul vəzifələrdə çalışıb, Nazirliyin tabeliyində Geoloji Kəşfiyyat Agentliyi Publik Hüquqi Şəxsin İdarə Heyəti Sədrinin muavini postunu tutub.